Bismillahirrahmanirrahim. Hər birinizi salamlayırıq. Allahın rəhmətindən, nəğmüd və binəsib olmayasınız inşallah. Bir müdrişdən, bir hikmət sahibindən soruşdular ki, insanlar hansı hallarda tanırlar öz həqiqi üzlərini, simalarını ortaya qoyarlar? Həmin hikmət sahibi buyurdu. Birinci budur ki, kişi öz xanımı xəstəlik zamanı xəstələndən zaman həqiqi simasını ortaya qoyar. İkinci budur ki, qadın öz həyat yoldaşının kasıbçılığı, ruzi barəsində əziyyət çəkdiği, maddiat barədə əziyyət çəkdiği zaman həqiqi simasını ortaya qoyar. Üçüncüsü dost çətinlik zamanı tanınar ki dostdur, yoxsa əvvəlki günlərdə elədi, dostluq olmayıb. 4-cü budur. Övladlar ata-ananın yaşlı olan vaxtı tanırlar. Cavan olanda xidmət etmələri başqa əsas. Yaşlılıq vaxtı xidmət edəcəklərmi görəsən, sözünə qulaq açacaqlarmı, yoxsa yox. 5-ci budur ki, qardaş və bacı irs bölümündə ata-ana dünyasını dəyişəndən sonra Mal və mülk üzərindəki davaları eləyirlər. O zaman qardaş və bacı irs bölümündə, mal mülk bölümündə həqiqi simalarını ortaya qoyalar. Altıncı budur ki, insanlar qurbəttə, qərib yerlərdə olduqda öz simalarını ortaya qoyarlar. Alt, altıncısı Müəmin bəla zamanı tanınar. Müəmin Allah zamanı öz həqqi simasını ortaya qoyar. Allah təala bizi Allah istəyən simada qalmağımıza yardım etsin.